Türk dünyasının ortaq tarixini, dilini və mədəniyyətini yaşadan 6-cı Türk Dünyası Ədəbiyyat və Kitab Festivalı həm ədəbi bir tədbir, həm də qardaş xalqları yaxınlaşdıran görüş məkanı oldu. Festivalın açılış mərasimi xüsusi təntənə ilə keçirildi. Mərasimdə Türk dünyasının tarixində mühüm iz qoymuş 1-ci Türkoloji Qurultayın 100-cü ilinin tamam olduğu da diqqətə çatdırıldı. Bu elmi irsin Türk xalqlarının birliyindəki əhəmiyyəti vurğulandı. 6. Türk Dünyası Kitap Festivali hem de Türkoloji ilminin ve Türkoloji sahasında olan araştırmaların, yeniliklerin de bir tentenesidir. O cümleden bu yılki kitap festivalinde de ülkemizin prezidenti Cenab-ı İlham Aliyev'in serencamıyla geçirilen 1. Türkoloji Kurultay'ın 100 illiğinin qeyd ışığında meydana çıkan kitaplar da nümayiş ettirilir. Bura sadəcə bir festival deyil, bura həm də bir kitap bayramıdır, şölənidir. Bugün Türk dünyasının gözü, könlü məhz Bakıdadır. Artıq 6-cı dəfədir ki, biz Türk dünyasının ədəbiyyatının, elminin, sözünün, şeirinin işığına yığışırıq. Açılış günü Azərbaycan-Türkiyə dostluğuna həsr olundu. Növbəti günlərdə Özbəkistan, Türkmənistan, Qazaxıstan, Qırğızistan, eləcə də Macarıstan, Şimali Kipr Türk Respublikası ilə bağlı proqramların təqdimatı nəzərdə tutulub. Bağlanış mərasimi isə Türk Dünyası Yunus Emre adına ithaf olunacaq. Ülkemizden sanatçılarımız, yazıcılarımız, şairlerimiz, müzisyenlerimiz katılacak. Bütün halkı da buraya bekliyoruz tabii ki. Bu çok önemli. Entelektüellerin bir araya gelmesi, öğrencilerin, tam üniversitelerin öğrencilerimizin bir araya gelmesi, kitap sevgisi, edebiyat sevgisi, bunun aşılanması genç nesillere çok önemli. Kitab bizə yaşamağı öyrədir. Kitab bizə sevməyi öyrədir. Kitab bizə sevilməyi öyrədir. Bununla yanaşı, Azərbaycanda təşkil edilən bu festival da Türk xalqlarını birləşdirməkdə, Türk xalqlarının inkişafını yeni bir mərhələyə daşımaqda və dəyərlərini təcəssüm etdirməkdə çox böyük əhəmiyyətə malikdir. Gələcəkdə inanıram ki, bu kimi festivallar, bu cür əməkdaşlıqlar dövlətlərimiz arasındakı dostluq və qardaşlıq ruhunu daha da ucaldacaq. 6-cı Türk Dünyası Kitap Festivalı Türk dünyasından yazıcıların, alimlerin ve naşirlerin iştirakı ilə Elmlər Akademiyasının parkında keçirilir. Festival çərçivəsində konsert proqramları, elmi konferanslar, həmçinin əl işlərinin və naşirlərin nəşirləri təqdim olunur. Festivalın bizim oxucularımızla görüşməyimizə bir canlı ünsiyyətin qurulmağına xidmət eləyir. Ona görə də mən bu cəhətdən də bu festivalı təqdirə layiq bilirəm. Həmçinin mənim məsələn qələbəmizə həsr olunan 5 kitabımla bu tədbirdə iştirak eləyirəm. Beləliklə 6-cı Türk Dünyası Ədəbiyyat və Kitab Festivalı Türk xalqlarının ortaq mənəvi dəyərlər ətrafında birliyini möhkəmləndirən mühüm platformadır. Sözün, elmin və sənətin işığında keçirilən bu böyük bayram, Türk dünyasının gələcək əməkdaşlığına yeni üfüqlər açaraq, qardaş xalqlar arasında mədəni əlaqələrin daha da güclənməsinə xidmət edir. Arzu Yusif, Fərhad Quliyev, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.